Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Rusiya Prezidenti Vladimir Putin'in ənənəvi yeni il təbriki ilk dəfə olarak Kreml fonu karşısından lentə alınmayıb. Qafqaz Info xəbər verir ki, çıxış sosial şəbəkələrdə müzakirələrə səbəb olub. Belə ki, Putin hərbiçilərin karşısında dayanarak ölkə əhalisini 2023-cü ilin gəlişi münasibətilə təbrik edib. Putin'in sözlərinə görə Rusiya 2022-ci ildə tam suverenlik əldə etmək və cəmiyyətin birləşməsi istiqamətində mühüm addımlar atıb. Rusiya lideri ötən ilin gələcəyin təməlinin qoyulduğu il olduğunu deyib.